telefonsuz da işində. Açığı, ümumiyyətlə, kitab təqdimatına toplaşmaq özü-özlüyündə möhtəşəm bir hadisədir. Yəni, kitab elə bir məhsuldur ki, onun yan təsirləri, əks effektləri yoxdur da. Məsələn, bir görürsən, hansısa bir şirkət bir məhsulun təqdimatını keçirir. Sonra da xəbər tutursan ki, mədiyə ziyanlıymış, böyrəyə ziyan edilmiş, əks təsirlər varmış. Amma yaxşı kitab elə bir şeydir ki, ancaq mənəvi sağlamlaşdırmaya xidmət edir. Yəni, bu mənada Qəmət bəyin son dərmiş kitabı həqiqətən də ədəbiyyatımızda yeni, gözəl bir nümunə yaratdı. Və açığı, son dərmiş əslində birinci sinif oxucu üçün deyil. Yəni, o təsəvvüf təyamından azca dadmış, fəlsəfi duyumu olan, mütaliyə ənənəsi olan adamlar daha çox bundan zövq ala biləcəkdir. Ona görə əslində, iştahı olan hər kəsin o təyamından dadmağını mən məsləhət görərdim. Ümumiyyətlə, son dərviş əbədiliyin zamanla diyaloqudur. Son dərviş zahirin batindən, yaradanın yaradılanla bütün ölçü vahidlərin verir. Son dərviş ruh kitabıdır, yəni mənəvi kitabdır. Son dərviş elə bir dayanacaqdır ki, orada minib keçmişə də getmək olar, gələcəyə də getmək olar, bizim zamanımızda da gəzişmək olar. Yəni, əslində, bu kitab özü mənim ruh halıma uyğun olduğuna görə mən əslində kitab haqqında daha geniş danışa bilərəm. Amma açığı istəmirəm ki, kitab haqqında mənim fikirlərim diqqət eləsin. Ona görə fərqli fikirləri dinləyək, tədbiq gedişində lazım olsa fikirlərimizi çatdırarıq. Və mən bilirəm ki, burada xeyli sayda kitabı oxumuş adamlar var. Elə bizim sədrimiz Əli bəy də bilirəm ki, kitabı oxuyub. Elə mən istəyərdim ilk sözü Əli Kərimliyə verək, Əli bəy öz sözlərini fikirlərim. Çox sağ olun, İlhan bəy. Əvvəla dostum Qənimət bəyi təbrik edirəm. Çox gözəl bir roman yazıb. Həqiqətən də oxuduqca elə ürəyimdən keçən əsas fikir bu idi ki, nə yaxşı bunu yazdım bəy. İndiki zamanda gündəlik qayğıların milyonları özündən belə aldığı bir zamanda belə dərin söhbətlərə dalmaq qeyri-adi gəldi mənə. Oxuduqca fikirləşirdim ki, Qənimət bəy Turan kanalını idarə edir. Azərbaycan saatında daimi hər gün proqramlar aparır. Azadlıq qəzetinin saytına rəhbərliyi edir. Hər gün gündəlik informasiyalarla çarpışır və burada elə dərin ruh söhbətləri edib ki, necə bunlardan aralanıb, necə bacarıb ki, bütün ətrafımızda olanların hamısını sərf nəzər eləyib, tamamilə o dərin, ilahi söhbətlərə dala bilib. Məsləhətdir. Oxusanız, peşman olmayacaqsınız. Əminliklə deyirəm mən. Kitab zamansız kitabdır. Elə müəllif özü də qəsdən bunu ipucu verib. Hadisələr paralel olaraq ən müxtəlif zamanlarda davam eləyir. 800 il bundan əvvəl, 500 il bundan əvvəl, 100 il, 70 il bundan əvvəl. Amma mahiyyət dəyişmir. Nədir mahiyyət? Mahiyyət ümum bəşəri dəyərlərlə, ilahi sevgi ilə yaşayanlarla tiranlar, maddiyyat əsrləri arasında gedən əbədi qarşıdurma və mübarizədir. Bax, 1000 il bundan əvvəl də belə imiş. 500 il bundan əvvəl də belə imiş, 100 il bundan əvvəl də bu gün də belədir. Təəssüf ki, hələ bir müddət də belə qalacaq. Əbədi mövzulardan söhbət gedir əsərdə. Qənimət bəyin ən böyük uğurlarından biri budur ki, çox mükəmməl və dərin obrazlar yaradı. Ümumiyyətlə, mənim fikrimcə, yazarın gücü onun yaratdığı obrazlardadır. O nə qədər dərin obrazlar yarada bilir. Çünki bilirsiniz, yaradıcılıq yazarın məhsuludur. İstənilən obrazda onun ilk növbədə təxəyyülünün məhsuludur. O özü dərinə keçə bilməsə, dərin qatlara keçə bilməsə, onu yarada bilməz. Ona görə də indi oxuyanlar bilir, oxumayanlara da məsləhət bilirəm. Günəşdə də obrazı, sufi şeyxinin obrazı, şairin əlbəttə ki, əsas obrazı, hətta digər orada ikinci, üçüncü dərəcəli görünən obrazlar necə gözəl işlənib.
nə qədər dərin, məzmunlu söhbətlər eləyə bilirlər. Mənə iki tərəfli xoş olurdu ki, bu dərin, məzmunlu söhbətləri eləyən müəllif həm də bizim müasirimiz və mənim şəxsi dostumdur. Açıqı, hər bir kitab həm də müəllifin bir təqdimatıdır. Onun məhsuludur, onun dünya görüşünün məhsuludur və onun təqdimatıdır həm də. Qənimət bəyi xalqımız publisist kimi, jurnalist kimi, siyasi dissident kimi tanıyır. Biraz əvvəldən tanıyanlar, indi baxıram, burada var bir neçə nəfər bizim tələbəlik dövründən onu tanıyanlar bilir ki, həm də Qənimət bəy Azərbaycan xalq hərəkatının, tələbə hərəkatının lap öncüllərindən olub. Yadınıza salım ki, Azadlıq meydanını bizim fəth eləyən günümüzdə ilk məhbusumuz Qənimət bəy oldu. İlk saxlanılan adam o. Qənimət bəy Qarabağ savaşına könüllü gedib, orada bölük rəhbərlərindən biri olmuş bir şəxsdir. Qənimət bəy 90-cı ildə fövqəladə vəziyyət şəraitində Tiflisdə gedib qeyri-legal yurd qəzetini buraxmış bir insandır. Qənimət bəy boş ciblə, boş əllə buradan Əli bəy, əgər etirazın yoxdursa, ölkədən gedib bir televiziya açmaq istəyirəm deyib və onu bacaran bir insandır. Mən özüm təəccübləndim, mən Qənimət bəyi yaxşı tanıyıram. 33 ildir biz dostuq. Amma mən belə təəccübləndim ki, necə? Dedi, bəy, eləyəcəm. Və getdi və hamınızın gördüyünüz kimi elədi. Belə bir adamdır. Amma indi mən özüm hətta onu yeni qatlarını kəşf elədim. Qənimət bəy böyük bir mənəviyyat adamıdır. Və Qənimət bəyi güclü eləyən bu əsərində söhbət açdığı o ilahi eşqdir. Allah eşqi. Əqidə eşqi, o ilahi eşq insanı güclü eləyir, insanı məğlub edilməz eləyir və Qənimət bəyin yaratdığı obrazların hamısını o tiranların qarşısında, o labid ölümün qarşısında, o hər cür fəlakətlərin qarşısında məğrur, güclü, sınmaz eləyən həmin o ilahi eşqdir. O qaynaqdır, o hər cür gücün, iradənin qaynağıdır və Qənimət bəy bu əsər ilə həm də onu ortaya qoyub, həm də öz sirrini açmış olub. Əslində, deməli, Qənimət bəyi də bu qədər güclü eləyən həmin o ilahi eşq imiş. Çünki Qənimət bəy o duyğuları özü yaşamadan bu cür yaza bilməzdi. Siz orada ayrı-ayrı obrazların dilində elə mükəmməl, elə dərin fəlsəfi söhbətlər, monoqları eşidəcəksiniz ki, onun müəllif özü yaşamadan yaza bilməz. Həm də indiki zamanda bu qədər keşməkeşlərin içində cari məsələlərin, nəfs tartışmalarının, insanlığın az qala arxa plana atıldığı bir zamanda bu qədər dərin söhbətlər yalnız müəllifin içindən gəldiyinə görə qələmindən süzülə bilərdi ki, o obrazlarda bizə həmin o dərin fəlsəfi söhbətləri elədim. Narahat olmayın, mövzunun dərin olmasına baxmayaraq oxunması asan olan kitabdır və oxuduqca zövq alacaqsınız. Mənə qalır Qənimət bəyə bir daha təşəkkür eləmək və oxuculara müraciət eləmək ki, əmin olun ki, hazırki zamanda vaxtınızı ən yaxşı keçirə biləcəyiniz zamanlardan biri bu kitabın oxunmasına sərf eləyəcəyiniz zaman olacaq. Daxilən qidalanacaqsınız günlərlə. Kitab haqqında düşünəcəksiniz, kitabda başlanmış söhbətləri özünüz eləyəcəksiniz. Özünüzü özünüzlə danışmağa məcbur eləyəcək. Özünüzə hesabat verməyə məcbur olacaqsınız. Həyat haqqında daha dərindən düşünməyə məcbur olacaqsınız. Sanki sizi tutub saxlayacaq kitab və deyəcək ki, o gündəlik qayğıları boş ver, indi biraz dərinə baş vur. Bu həyatın mənası haqqında bir düşün. Bu İnsanlığı hər zaman bütün çətinliklərdən keçirən bu ümumbəşəri dəyərlər haqqında düşün, o ilahi eşqə tapın və o zaman hər biriniz kitabı oxumaqla daha da zənginləşmiş olacaqsınız. Sağ olun. Təşəkkür edirəm, Əli bəy. Doğrudan da son dərvişin mesajı ümumbəşəridir və açığı bugünkü zamanımızda bu dəyərlərin alt-üst olduğu, adamların din patlamış düyü,
belə bir çətin zamanda sanki kitab ilə vaxtında yazılmış və bu kitab doğrudan da o azmışlığın qarşısını almaq üçün bir resept rolunda oynaya bilər. Ümumiyyətlə, kitabın içərisində o qədər istiqamətlər var. Əslində, o istiqamətlərə gedib danışa bilsək, çoxlu vaxt lazım. Məsələn, onun o təsəvvüf cığırına girsək, təsəvvüf özü böyük bəhsdir. O qədər xırdalıqlar var ki, onun saatlarında oxuyub danışa bilməli, vaxt çatmaz. Amma, yenə deyirəm, hamının orada özünü tapma yeri var və əslində, əsəri oxuyanda adam oxuya-oxuya, məsələn, şairi bu gün axtarırsan, o şahı, Həsən bəyi, bu gün axtarırsan, əlaqələndirmək istəyirsən. Kitabı oxuyanlardan və rəyi dolu olub kitabla bağlı fikir söyləmək istəyənlərdən biri də İbrahim bəyidir. Mən istəyirəm İbrahim deyə sözü verək. Şərflə rəyini boşalmaq deyəsiniz. Hörmətli xanımlar, hörmətli bəylər, gerçəkdən gəlməz sahil ortaya ciddi bir əsər bu. Azərbaycan ədəbiyyatının, çağdaş Azərbaycan ədəbiyyatının bir neçə mərhələsi olur. Amma nəzərə almaq lazımdır ki, Sovet dönəmində sosial realizmi Azərbaycan ədəbiyyatını öz kökündən alır. 70 il, 100 il Azərbaycan ədəbiyyatını dünya ədəbiyyatından uzaq saldı. Öz kökündən, öz ənənəsindən, bax bu təsəvvüf ədəbiyyatın üzərində formalaşan böyük Azərbaycan ədəbiyyatı sosrealizmin təsiri altında ideologiyaya xidmət eləməyə başladı. Çağdaş Azərbaycan ədəbiyyatında bir neçə mərhələ oldu. Bu mərhələlərdən biri sizin hamınızın çox yaxşı tanıdığınız Azərbaycan ədəbiyyatının görkəmli nümayəndələrindən biri İsa Hüseynov Məhşər romanı ilə buydu. Gerçəkdən Məhşər romanı Azərbaycan ədəbiyyatında yeni bir mərhələ idi. Gerçəkdən o zaman üçün sosrealizmin sənədlərini dağıtmaq və o sənədlərdən daha geniş məkanlara sıxmaq Azərbaycan ədəbiyyatını təqdim eləmək asan məsələ deyildi. Və bugün Azərbaycan oxucusu Nəsimini İsa Hüseynovun məşərindən tanıyır. Azərbaycan oxucusu Nəsimini İsa Hüseynovun yazdığı senaridən kim olan tanıyır. Və bu əsər, məşər əsəri əslində qənimətin təsirləndiyi əsərlərdən biridir. Əsərlərdən təsirlənmək olur. Yəni, məsələn deyək ki, xeyli bu hallar olub, təsirləri məsələlər yazıblar. Bu demək deyil bu plagiatlıqdır. Təsirlənmək tamamilə bir başqa, yəni o əsərdən irəli gələrək, o əsərdən aldığı mesajları özünün süzgəsindən, dünya görüşündən, yaradıcılıq fantaziyasından keçirib təqdim eləməkdir. İkinci, Azərbaycan çağdaş ədəbiyyatında mərhələ Yusif Səmədoğlunun qətl günü ilə qoyuldu. Azərbaycan çağdaş ədəbiyyatının, realist ədəbiyyatının dünyaya çıxa biləcək iki nəyin əsəri. Təbii bu tipli əsərlər çoxdur, amma mən dünya səviyyəsində, dünya standartlarına uyğun olan əsərlərdən söhbət gedir. O əsərlər təbii ki, azdır, çox deyil. Belə əsərlərdən biri də Məşər romanı ilə bərabər həm də qətl günü. Təbii ki, Gənimət qətil günündə oxuyub, qətil günündən də təsirlənə bilərdi. Amma ən böyük təsir Gənimətin təsirləndiyi orta əsrlərdə Şirvanda çox məşhur olan, Şamaxıda yaşayan, yaradan təsəvvüf ədəbiyyatının nümayəndələri olubdur. Şirvan sufilərindən təsirlənibdir. Bunu Əli bəy özünün ilkin rəyində ifadə edibdir. Mən %100 bunlar razıyam. Gənimət Şirvanda doğulub. Ümumiyyətlə, sufizmi, təsəvvüf ədəbiyyatının əsas aparıcı qolları türklərə məxsus olub. Və Azərbaycan türkləri orada məxsus olaraq rol oynayıblar. İstənilən qədər təsəvvüf yaradıcı insanlarından
Azərbaycan türklərindən istənilən qədər nümunələr çəkmək olar. Üzü Füzulidən, Nəsimdən belə nə qədər istəsəniz çəkmək mümkündür. Və Azərbaycanda da belə bir mərkəz Şamaxı idi. Və Yəmət bəy Şamaxıda doğulub böyüdüyünə görə eşitdiyi, bildiyi, nənələrindən, babalarından, öz nəslindən gələn, irsən gələnləri öz içərisindən, iç dünyasından keçirib. O fantaziyasını ora əlavə eləməklə ortalığa möhtəşəm bir əsər vurur. Son dərviş kimdir? Niyə Qənimət bunun adını son dərviş qoyub? Son dərviş elə Qənimətin özüdür. Ki, bu gün də yaşayır o təsəvvüf ədəbiyyatını, təsəvvüf hisslərini, təsəvvüfün verdiyi o emosiyanı, pozitiv enerjini öz içərisində yaşadıb, bax, belə bir əsər ortaya qoydu. Qənimət Azərbaycan çağdaş jurnalistikasında məxsusi qələmi olan, öz publisistikası ilə seçilən insanlardan, jurnalistlərdən biri olub. Təbii ki, siyasi publisistika Qənimətin jurnalist fəaliyyətində çox böyük yer tutub. Amma Qənimətin axı bu jurnalist fəaliyyətində bədii publisistikada əhəmiyyətli yerlərdən birini tutubdu. Bax, oradan da gəlmə müəyyən rişələr var. Bu Faulkner məşhur Nobel mükafatı alan bir əsər haqqında Qoca və Dəniz haqqında bir fikir söylüyür. Bu əsər deyir, qiymətli əsərdir. Mənim çox xoşuma gəldi. Çünki yazıcı bu əsərdə əvvəlki yazdığı əsərlərdə axtarıb tapa bilmədiyini məhz bu Qoca və Dənizdə tapdı. Bu ilahi eşqdir. Bu ilahi qüvvədir. Bu Allahdır. Bax, Qənimət özünün ilkin əsərində axtardığı, ölüm korpusunda axtardığı Allahı məhz burada tapdı. Böyük bir nəsil, böyük bir soy, böyük bir təkiyə rəhbərlik eləyən Günəş dədə soyunu bütün zamanlardan keçirir. Orta əsrlərdən başlayıb, ta ki çağdaş dünyamıza Sovet dönəminə qədər gətirib çıxarıb. Orada mərkəzi bir obraz var, şair. Şair dəyişmir. Şair həmin şairdir. Amma o zamanların içərisindən keçən bir neçə şairin biz şahidi oluruq. O şairlərdən biri əsər başlananda siz o əsəri oxuyanda görəcəksiniz. Zəlzələ olur, zindan, həbsxana çökür və şair həmin həbsxanadan çıxır. Amma hökmdar onu əf eləməyibdi. Şair o həbsxanadan çıxır və onu zindana salan hökmdarla rastlaşır, üzləşir. Təbii, mən əsərin bütün sujetini danışmaq istəmirəm, amma mən demək istəyirəm ki, Qənimət bəy burada müxtəlif bu zamanları bir-birinə elə bağlayıb. Bu zamanlar arasında elə bir keçid var ki, bu keçidi ilk dəfə Yusif Səmədoğlu özünün qətl günündə istifadə elədi. Yəni, qətl günü həm üst qatı, həm alt qatı var idi. Düzdür, sonradan o əsər haqqında dedilər ki, bu Bulgakovun Masteri Margaritasından təsirlənib və s. Amma ciddi əsərlərin bir neçə qatı olur. Üst qat aidi oxuzu üçün, alt qatlar isə tamamilə dərin qatlardır. Əlbəy burada onu dedi, o qatlara girmək, o insanın və dünyanın mənəviyyat üzərində qurulmuş bir qatıdır. Dünya yaranandan bugünə qədər ədəbiyyatın əsas ədəbi mövzularından biri məsələ insan məğlub edilməz mövzusudur. Antik ədəbiyyatdan bugünə qədər ciddi ədəbiyyatlarda insana hər şey eləmək olar, insanı zindana salmaq olar, hətta o zindanda çürütmək olar, hətta onu məhv eləmək, öldürmək olar, amma insanı məğlub eləmək olmaz. Ədəbiyyat bunu göstərə-göstərə gəldi, Qənimət bu əsərində bir daha onu sübut elədi ki, insanı məğlub eləmək mümkün deyil. Düzdür, bayaq mən adını çəkdiyim Qoca və Dəniz əsərində
əslində bu manifest yazılmışdır. İnsan məğlub edilməzdir. Gəlmək burada daha gətirdiyi yeniliklər, məsələn, Vaqif Sənədoğlu'dan, İsa Hüseynov'dan fərqli olaraq daha yeniliklər gətirir. Daha onu bir qədər də müasirləşdirir. Və bu bölüşdə nəhəng bir soy, bu insan, mənəviyyatla yüklənən, mənəvi dünyası olan, mənəvi dəyərlərə söykənən insan, maddiyyata söykənənlərin qarşısında məqlub olmur. Ola bilər onların gücü var. Güc vasitəsilə insana, başına hər bir oyun asıla bilər. Amma insan o daxil aləmindən gələn mənəviyyatı üzərində dayanıb möhkəm məqlub edilməz. Və öz daxilində yenən, öz daxilini dərk edən, insanı dərk edən bir əsr ümumiləşdirilmiş obraz kimi ortalığa çıxa bilər. Hər bir əsərin mətn seçilməsi ilə bərabər bir topluma, cəmiyyətə mesajları da olur. Qənimətin mesajları nə idi? Qənimət əslində insana deyir ki, sən çox böyük güc sahibisən. Sadəcə sən özünü dərk eləməlisən. Sənin içində bir zərrə var. Sənin içində bir işin var. Sən o işini, o zərrəni tapmalısan, görməlisən. Sən öz içinə, öz daxilinlə diyaloq qurub, özünü tanımaq üçün, dərk eləmək üçün öz mənəviyyatını öyrənməlisən. O işini tapmalısan, o zərrəni tapmalısan. Və o zərrəni tapan insan, özünü dərk edən insan içindəki bütün qorxunu məhv edir. Bugün Azərbaycan cəmiyyətində bizi narahat edən problemlərdən biri qorxudur. Qənimət o qorxu məsələsini burada qoyur. İnsanı hər yola sürüşləyən daxilindəki qorxu ola bilər. İnsan daxilindəki qorxunu nə vaxt öldürür? O zaman öldürür ki, özünü dərk edir, özünün daxili dünyasına varır və o Yaradandan zərrə alıb gəldiyinə görə, o Yaradana doğru getdiyinə görə, ona qovuşduğuna görə ölümsüzləşir, əbədləşir və qorxu onun üçün, ölüm onun üçün çox mənasız bir şeyə çevrilir. Bu, sufilərdə belə idi. Deməli, Yaradana qovuşmaq eşqi ilə yaşayırdılar və daimi özlərini təkmilləşdirirdilər. Gəlmək, bax, bu əsərində o bütün obrazları, o qədər kamil, o qədər bütövdü ki, biz o obrazların, hətta mənfi müsbət obrazların özlərində belə qənimətin onları necə ürəkdən sevdiyini. Çünki yaradıcı insan, yazıcı öz yaratdığı obrazları sevməlidir. Bizim Azərbaycan ədəbiyyatında sovetdən qalma bir şey var idi, mənfi və müsbət obrazları. Obrazlara yuxarıdan aşağı baxmaq. Amma qənimət obrazları sevə-sevə. Ona aşağıdan yuxarı baxır, onun böyüklüyünü bilir və Qənimət deyir ki, nə qədər ağır, üzücü mübarizə aparsaq da, o mübarizənin nəticəsini siz görməsəniz də, amma o mübarizənin nəticəsi var və tuneldə işıq var və ümid var. O sonunda o ümid ölmür. Qənimət o ümidi alabandırmaq istəyir. Qənimət əslində mürid və mürşid fəlsəfəsini gətirməklə onu bizə yönləndirir. Bax, burada biz haqq, ədalət uğrunda aparan bizlər, müridlər və mürşidlərik. Bizim mürşidimiz də var. Biz özümüzə idealistlər deyirik. Sonradan bu termindən istifadə edirik. Amma əslində haqq, ədalət uğrunda aparan müridlər bizik. Bizim öndə dayanan mürşidimiz də var, yol göstərənimiz də var. Mən Qənimət bəyin sonuncu Azərbaycan Xalq Cəbhəsinin üzvlərinə verdiyi mesajı deyirəm. Azərbaycan Xalq Cəbhəsinin sizlərin mürşidiniz var, o Əli bəydir. Azərbaycan Xalq Cəbhəsinin müridləri var, onlar sizlərsiniz. Və heç bir haq, ədalət uğrunda mübarizə aparanları nə qədər yol uzun olsa da yormayacaq, davamlı olacaq, siz gedəcəksiniz və
qalib gələcəksiniz, sizlə biz bir yerdə nəhayət o qənimətin bizə aşıladığı, o səhv mənəviyyata söklənən cəmiyyəti qura biləcəyik. Mən bu yolda sizə uğurlar diləyirəm. İnşallah qənimətə də bundan sonraki əsərində irəliyə doğru daha ciddi adımlar atacağına, mən inanıram, daha ciddi bir əsər ortalığa qoyacağına inanıram. Hər birinizə bu əsər olmağı tövsiyə edirəm. Bu əsər sizin mənəviyyatınızı zənginləşdirəcək. Bu əsər sizin daxili dünyanıza, bu əsər sizin özünüzlə diyaloğunuz, özünüz haqqında hesabatlar vermək, gördüyünüz bir yola nəzər salmaq, yaxşını, pisi bir-birindən fərqləndirməyə kömək edəcəkdir. Diqqətlə və səbrlə hövsələnizi basıb dinlədiyinizə görə sizə təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm, Rəhmin bəy. Kitabı oxuyanlar yəqin o kitabı vərəqləyəndə orada bu şeir parçalarını da görürlər. Oxuyanlar da, oxumayanlar da oxuyanda görürlər. Həmin o şeir parçaları Saadət Cahangirə məxsusdur. Mən tam məsuliyyətində və səmimiyyətindən deyirəm ki, bugün Saadət Cahangir poeziyası ən öncüllərdə duran poeziya nümunələridir. Əzmimiz Qəlmət bəyin romanının ışığına, yəni ruhən eyni bir şairdir. Biz tarixə baxsaq, yəni Füzulidən Hadiyə qədər, Nəslimiyə qədər, Hadiyə qədər, Cavidə qədər, Əhməd Cavada qədər, Almaz Yıldırıma qədər, hamısı, bütün haqq şairləri eyni yolu keçirlər. Hamısının da yaşadığı həyat məhrumiyyətlərlə doludur. Yəni, haqq şairlərinin hamısının keçdiyi yol eyni yoldur. Qənimət bəy, yəni dərvişyanə, sufiyanə bir əsər yazmağı mənim üçün heç də gözlənilməz deyil. Çünki 100 illik dostunun tələbəlikdən çox yaxşı tanıdığım Qənimət bəyi bilirəm ki, o sufiliyinə içə bağlı olan bir insan. O görünür, doğulduğu məkan da bununla böyük rol oynayıb. Eyni zamanda o günəşlə də obrazından mən çox şübhələndim ki, ola bilsin Qənimətin şəcərəsi deyilə məhz onlara gedib çıxır. Çünki tələbəlikdə Qənimətin özü bir dərnək, ədəbiyyat dərnəyi yaratmışdı. Bunu çox adam bilmir, çevrədə az adam bilir. Deməli, biz boş vaxtlarımızdan, universitetin dərsdən sonra bir auditoriyasında yığışırdı. Qənimət bizə orada indiki dilinə desək master klaslar keçirdi təsəvvürlə bağlı. Onlarla Füzulinin, Nəsiminin, qəzəllərin Qənimət əzbərlədi və orada bütün simvolik misraların açılması, təsəvvüf terminləri, deyimləri, mən Qənimətdən çox şey öyrənmişəm o zaman. Ondan başqa da bizə əski əlifbanı öyrətdi həmin dərrəkdə, orijinaldan əsərləri, tarixi mənbələri oxumaq üçün. Ondan sonra da Qənimətin həm də bu təsəvvüf, onun içində olan təsəvvüf işarələri, onun xəttat bir dənə dükkanı vardı, Əli bəy yaxşı bilər, Xatirə xanım da buradadır, o da bilər. Yataqxananın həyətində balaca bir dənə xəttat dükkanı vardı və Qənimətin çox gözəl xəttatlıq əsərləri vardı. Bizim düzdür, açıqca lazım olanda, nəsə olanda yazdırırdıq. Möhtəşəm xəttatlıq yəni məharəti var. Yəni, sufilik onun təbiətində var, xarakterində var, içində var. Mən bunu tələbəlikdən bilirdim. Bu əsərdə mənim üçün ona görə gözlənilməz olmadı. Amma bir şey də var ki, bir sirri də var ki, sonradan həmin o xəttat dükkanının İnqilab mərkəzinə çevrildiyini də eşitdik. Hadisələr, yəni məzrasını dəyişən zaman. Əsər həqiqətən də, yəni mənim dostum olduğu üçün tərifləmirəm. Həqiqətən də Azərbaycan nəslində yeni bir nəfəsdir, yeni bir şeydir, düzdür. Bizdə Azərbaycan nəslində sufili ilə bağlı müəyyən iştiriklərə toxunan yazarlarımız olublar. Amma sırf təsəvvüf haqqında belə bir roman məncə ilk dəfədir yazılır. Məşərdə də var, Qətil günündə də var, amma sırf sufizmi əsasında... Sufizmi məcəndə də var, Orhan Fikrət oldu. Bəli, yəni bir-ikisinin adını çəkdim belə, müəyyən iştirikləri var, müəyyən, amma bu sırf sufi romanı olaraq, yəni Qənimət, mən inanıram ki, tənqidçilər də yaxşı fikirlər deyəcəklər bu barədə. Yəni geniş oxunandan sonra, geniş ictimaiyyətə təqdim olunandan sonra. Qənimət zatən hər sahədə bacarıqlı bir insandır. Mən ona dəfələrlə deyim ki, indi biz sağırkən bir-birimizə yaxşı sözlərdə deməliyik. Qənimət Məmməd Əmir Rəsulzadədən sonra mühacirətdə yaşayan ən böyük Azərbaycanlıdır. O tarixdə belə də qalacaq. Bu romanların yazılması, çünki o özü deyir ki, romanları davam edəcəm.
Bu daha da məni sevindirdi ki, yəni romanlar daha çox yaşayır. Onun intişir jurnalistika fəaliyyəti, ictimai xadim kimi fəaliyyəti ola bilər ki, biraz köldə qala bilər, amma romanlar daim yaşayacaq. Və bir də ona təşəkkür edirəm, mənim adımı da tarixləşdirir, əbədiləşdirir. Amma həqiqətən də o əsərdə bu şeirlərdən istifadə elədiyim mən bilməmişəm. Roman Bakıda artıq hazır olandan sonra məzən gedib ki, sürpriz var, belə bir şey olub. Və mən çox sevindim həqiqətən də. Təşəkkür edirəm, var olsun, mən də əbədiləşdirdiyi üçün. Hamıya tövsiyə edirəm, həqiqətən, səmimi olaraq. Yəni, biraz o siyasət bizi doğrudan da lap belə quyunun dibinə salıb. O başqa bir pis mənada yox. Yəni, biraz beynimizin açılması üçün, biraz başqa bir dünya düşmək üçün mütləq əsəri oxumaq lazımdır. Gözəl əsərdir. İndi biraz düzdür, mən açıq deyirəm, qorxutmayayım sizi. Biraz dili ağırdır, Dostoyevski dilini oxşuyurlar. Amma ki, həqiqətən də oxuduqca o, ümumiyyətlə, şairlərin, o iki şairin həyatına girdikdən sonra ayrıla bilməyəcəksiniz. Mütləq bu nə ilə qutarır deyə maraq edəcəksiniz və oxumaq sizin üçün yəni, maraqlı olacaq, yormayacaq sizi. Qəlmət uğurlar arzulayıram. Arzu edirəm ki, əsərlərin davamı gəlsin inşallah. Biz də sevinək və ümid edirəm ki, yaxşı günlər də gələcək bu yaxşı əsərlərin ayağı yüngül olsun. Uğurlu olsun, daha yaxşı günlərimizdə, ürək dolusu sevinərək də o təqdimatlarda iştirak edirəm. Hamıya təşəkkür edirəm. Dostlar, mən təqdimatın girişində dedim ki, bu kitab təqdimatı möhtəşəm bir hadisədir. Əslində, bugün mübarizə aparan insanların, bu demokratik düşərgənin bətnindən belə kitabların doğulması çıqat sevindirir. Məsəl üçün, bizim bir müddət əvvəl, tutalım, bizim partiyanın rəyasət heyətinin üzvü Elmira xanımın alman dilində kitabı çap olundu. Ondan əvvəl partiyanın rəyasət heyətinin üzvü Məhəmməd Talıbın kitabı çap olundu. Daha əvvəl Saadət xanımın iki kitabı çap olundu. Milli Şuranın üzvü Eldəniz bəyin kitabı çap olunub, Cəmil bəyin çaysız kitabları çap olunub. Yəni, bu həm də onun göstəricisidir ki, bugün Azərbaycanda azadlıqlar, demokratiya, insan haqları onda mübarizə aparanlar təkcə zindanlarda, meydanlarda mübarizə aparmır. Həm də intellektual müstəvidə mübarizənin önündədirlər. Yəni, bu ölkədə mübarizə aparan adamlar əli kitablı adamlardır. Ya, bu cür kitab təqdimatları, bu cür kitaba sevgi və s. onu göstərir ki, Azərbaycanda avtoritarizmin alternativi əli kitablı demokratiyadır. Yəni, bu yönlən, bu istiqamətdən də mənim üçün çox sevindiricidir və biz o bizi müxtəlif adlar altında aşağılamaq istəyən, xüsusən hökumət mətbuatında və s. bizim o qara guru, savadsız obrazımızı yaratmaq istəyən adamlara o mesajı verirəm ki, siz bu mübarizə aparan, meydanlarda azadlıq deyən insanların intellektual potensialına baxın və ondan bəhrələnin. Sizin hamınızın bir yerdə heç birinizin ortaya bir son dərviş qoymamısınız. Hansısa dərvişlər yetişdirmişsinizsə, onlar başqa işlərlə məşğul olubdur. Yəni, onların tərki dünyalığı, dərviş tərki dünyalığı olmuyor, feyillik olubdur. Ona görə də açığı bu baxımdan da mən bunu ümumiyyətlə demokratik düşərgənin uğuru hesab edirəm. Yadından çıxdı kitabların siyasında bizim hamımızın sevimlisi siyasi məhbus Fuad Əhmədli də həbsdən ingilis dilində kitab tərcümə edibdi. Yəni o həbsxanada da hansı işlə məşğul olur? Sizin şərliyib həbs elədiyiniz adam, həbs elədiyiniz gənc Azərbaycana zindandan hansı tövbəni verir? Yəni ona görə bu baxımdan da bu bizim üçün uğurdur. Mən istəyirəm çıxış üçün sözü Fuad Qəhrəmanlıya verəm, o da kitabı oxuyub da öz fikirlərini istəyir. Çox sağ olun İlhan bəy. Doğrudan da biz elə bir əsər haqqında danışırıq ki, adətən hər hansı bir əsərin müzakirəsində daha çox bəlkə də yazısının nəzərdə tutmadığı mənanı o əsər haqqında danışan insanlar o əsərlərə yükləyirlər. Bu tənqidçilər daha çox o bəlkə də yazısının təxəyyülünə gəlmək, fikrinə gəlmək mənaları tutaq ki, o əsərin mətnlərindən çıxarlar. Ancaq biz bu cür o əsər haqqında danışırıq ki, biz çıxışımızla, o əsər haqqında fikirlərimizlə onun tam gerçək mahiyyətini ortaya qoymaq imkanında deyirik.
Çünki əsər o qədər dərin fəlsəfi tutuma, geniş məna yükünə sahibdir ki, sadəcə olaraq biz orada hansısa epizodları, hansısa məsələlərə münasibətimizi ifadə edə bilirik. Əsərin adı Son Dərvişdir. Yəni, bu özü bir maraqlıdır, gəlir insana ki, nədən Son Dərviş? Və bu əsər təsəvvüf düşüncəsi, yəni təsəvvüf baxışları ilə nəsiyə gəlmiş bir əsərdir və ilk dəfə olaraq Qənimət Azərbaycan ədəbiyyatında təsəvvüfü məhz bir təlim şəklində ədəbiyyata gətirməyə müvəffəq olubdur. Yəni, burada söhbət hansısa obrazın xarakterindən getmir. Bütövlükdə hadisələrə təsəvvüf açısından, baxımından yanaşmadan söhbət gedir. Və Son Dərviş nəyə görə Son Dərviş? Mənim gəldiyim nəticə bu oldu ki, ümumiyyətlə, həqiqətin istibdadın qarşısında məhrumiyyətə düçar olunduğu, ədalətin dara çəkildiyi, insan ləyaqətinin tatlandığı bir zamanda məhz dərvişlik ilahi həqiqətin, ilahi mənanın, ilahi dərkin saxlandığı bir qaladır, bir mənəvi qaladır. Və bu qalada ilahi eşq ilə, ilahi mərhəmətlə, ilahi sevgi ilə, ilahi bir kamilliyi ilə əslində o həqiqət hifz olunur, qorunur, saxlanır. Dərvişlik burada sadəcə bir fiziki obraz deyil, bir məna ifadə edir, bir mənəvi yükü olan bir anlayış kimi təqdim olunur. Və biz tarixin elə dönəmləri burada bir araya gətirir ki, zaman yolculuğunda ən müxtəlif başı sivilizasiyalar, hətta nəinki zaman müxtəlif zaman kəsimləri birləşdirilir. Həm də xristiyan mühacirlərin simasında müxtəlif sivilizasiyalar bir araya gətirilir. Və həqiqət hər zaman, hər yerdə təqib olunur. Həqiqət hər yerdə istibdadın hədəfindədir. Və harada yaşayır həqiqət? İmam Səbzadın gözəl bir sözü var, mübarizə aparmaq imkanı olmayanda siz dua edin. Və məhz dərvişlik də ilahi ilə bir dua ilə hər zaman təmasda olur. Bu həqiqəti məhz o dərvişlik mübarizə aparaq yox, sadəcə olaraq qoruyaraq, təzid edərək yaşayır. Və bu yaşamağın özündə bir pasivlik yoxdur, sadəcə təslimiyyət yoxdur. Həqiqət hər zaman bir közə bənziyir. Yəni bir köz özlüyündə alovun heç bir funksiyasını yerinə yetirmir. Ancaq o köz bəzən quru bir sahəyə düşəndə böyük alovlara, yanğınlara səbəb olur. Məhz dərvişlikdə qorunan bu həqiqət də zamana gələndə insanların o həqiqətə təşnə olan, həqiqətin qamçılandığı, həqiqətin təqib olunduğu, ədalətin dara çəkildiyi bir zamanda insanlıq həqiqətə təşnə olur və o həmin o köz dərvişlikdə saxlanmış, qorunmuş o köz insanların düşüncəsinə, qəlbinə düşərək böyük istibdadı yandıran, bütün düşüncə sistemlərini alt-üst edən, onların bir anda külünü havaya soğuran bir alova çevrilir. O baxımdan məhz Son Dərviş həm də həqiqətin bir qalası anlamını ifadə edir. Əsərin ən maraqlı məqamlarından biri ondan ibarətdir ki, burada bir epizod var. Dədə Günəşin qəbrini dağıdırlar və bu qəbri dağıdırlarkən kimsə buna etiraz etmir. Yəni, Sovet hakimiyyəti gəlib, bolşevizm gəlib və bütün mənəvi qutblar artıq devrilir, bütün mənəvi dəyərlər alt-üst olunur, orada ifadə olunduğu kimi Allahsız yeni bir din gətirilibdir və insanlar öz təhlükəsizliklərini qorumaq üçün seyirçi mövqədən baxılır məsələ. Və burada bu təsəvvüf, əslində bu sadəcə olaraq bir belədir, tarixin gerçəkliyi yaşadığımız, yəni bu gün də yaşadığımız bir gerçəklik deyil. Bu, Quran məntiqindən gələn bir təsəvvüfdür. Quranda belə bir Salih Peyğəmbərin başına gələn bir hadisə var. Salih Peyğəmbərə Allah tərəfindən göndərilmiş dəvə kəsilir. Dəvəni kəsirlər, Allah bunu qadağan edir. Ancaq bu dəvəni kəsəndən sonra bütövlükdə dəvəni kəsən yox, bütöv o qövr bəlaya düçar olur, onun Allahın qəzəbinə gəlir. Və təsəvvüfün də, sufizmin də gedib dayandığı ən böyük məbəd, düşüncə məbədi, mənəvi məbəd Həzrət Əlidir. Həzrət Əli bunun nəçil bəlağada bunun izahını belə verir ki, Salih, bəs nədən Salih Peyğəmbərin dəvəsini kəsənlər cəzalanmadılar? Bütövlükdə qövüm cəzalandı. Axı günahkar o dəvəni kəsən, nəyə görə onunla başqaları da cəzəyə şərik olur? Ona görə ki, Həzrət Əlinin verdiyi cavab budur ki, ona görə ki, onlar o günahın, o cinayətin işlənməsinə seyirici qalırlar və o günahın işlənməsinə seyirici qalmaq Allahın qəzəbinə gəlmək deməkdir. O günahı işlədənlə eyni cəzanı haqq edəmək demək olur. Və bu baxımdan əsərdə bəs günah işlədənin qəbri dağıdılarkən ona seyirici qalan insanlar sanki özlərini qurtulmuş sayırlar, özlərinin fiziki təhlükəsizliklərini qorumuş hesab edirlər. Ancaq müəllif orada çox gözəl bir ifadə işlədir ki, əslində onlar özlərini qoruyaraq, yaşayaraq ölüyə çevrilirlər, yaşayan ölüyə çevrilirlər. O cinayətin işlənməsində, o haqsızlığa seyirici qalanda biz bəzən özümüzü fizikən qurtulmuş hesab edirik. Ancaq
İlk növbədə mənən ölür. Mənən öləndən sonra o istibdad güclənir, o şər güclənir. Və sonra bizim növbə artıq fiziki baxımdan da bizləri haqlayır və bizləri o növbə çatır ki, biz də o istibdadın qurbanı olaq. Əsər ümumiyyətlə götürəndə tarixi bir əsərdir. Tarix əsərdir. Yəni burada söhbət biz adətən tarix deyəndə nəyə öyrəşmişik? Hadisələrin tarixinə. Yəni oldu, bitdi, xronologiyalar təqvimlərə sığan bir tarixə adətən bizim təsəvvürümüzdə canlanır. Ancaq burada tarixi əslində bir təsəvvüf yanaşması, bir sufi yanaşması var və bütövdə bu mahiyyətin tarixidir. Yəni bu xronologiyanın tarixidir, bu hadisələrin tarixidir, mahiyyətin tarixidir. Yəni bir xalqın düşüncəsində, bir xalqın həyatında baş verən hadisələrin doğurduğu mahiyyət, mahiyyətin keçidləri bu əsərdə baş verir. Əsərdə əslində bu baxımdan baxanda biz görürük ki, bir xalqı istibdad qarşısında zəlil edən, insanları yalana, riyaya sövq edən, onları ilahi həqiqətdən uzaqlaşdıran, həyata gəlməsi ilə onu həyata gətirən ilahinin onun qarşısında qoyduğu məqsədi ona unutduran, mənəvi baxımdan aşındırıb onu yaşadığı dünyanın tərkib hissəsinə, həvəslərin, ehtirasların, iddiaların tərkib hissəsinə çevirən, tutaq ki, belə deyək ki, o dəyərlərdən, dəyərlərin əslində burada belə deyək ki, insana gətirdiyi o bəlalar ifadə olunur və tarix dəyişsə də, tutaq ki, hadisələr dəyişsə də ancaq o problemlər olduğu kimi qalır. Və insan o mənəvi deqradasiyanı, o mənəvi aşınmanı, mənəvi tutaq ki, belə deyək ki, dağıntını, süqutu, bax bu hadisələrin içərisində, əslində o hadisə mahiyyətin, dəyişən mahiyyətlərin içərisində görür. O mahiyyət həm dəyişir, həm də sabit qalır. Bizim bu hadisələrə münasibətimizdən asılı olmayaraq, daşı orada bir çox gözəl ifadə mənim yadıma düşdü. Deyir, biz çox yanlışlarımızı dəfn eləmişik. Min il bundan öncə olan yanlışlarımızı dəfn eləmişik. Ancaq o yanlışları bilmədən dəfn eləmişik. Əgər bu yanlışları yenidən təkrarlamamağı yolu nədən keçirir? O yanlışları bilərək dəfn eləməkdən keçirir. Sadəcə olaraq onlar bir adət kimi unudulmamalıdır. Və bu baxımdan əsərdə biz özümüzlə, hər bir fərd olaraq, həm xalq olaraq özümüzlə üzləşirik və insanın özü ilə üzləşməsi, xalqın özü ilə üzləşməsi məsələsi var burada ki, biz doğrudan da bizi naqis edən, haqdan bizim üzümüzü döndərən, bizi istibdadın qarşısında qolu bağlı qula çevirən, bizim çatışmazlıqlarımızı görmək üçün əslində bu bir güzgüdür. O baxımdan bu əsər təkcə belə deyək də, bizə hansısa daxşı belə deyək də, tövsiyələr vermir, hansısa mesajlar vermir. Eyni zamanda bizi həm də bir təlim yoluyla, bir sufi yanaşması, yani sufi təlim yoluyla bizi özümüzlə dialoqa səsləyir. Bir xalq olaraq, həm də millət olaraq özümüzlə dialoqa səsləyir ki, biz kimik və bizim bugün yaşadığımız sorunların, yaşadığımız problemlərin kökü hardan qaynaqlar? Nədən biz bu problemlərin əlində əsir-yesir qalmışıq? Və burada çıxan ən, belə deyilir, o ümumdə mənalardan biri ondan ibarətdir ki, əslində biz həqiqət görürük ki, hər zaman tutaq ki, NKVD-nin qarşısında nə qədər acizdir, sonra sultanların, tutaq ki, cahangirlərin qarşısında nə qədər onların qılınclarının, onların hökmlərinin, onların əmrlərinin, iddialarının qarşısında nə qədər gücsüzdür. İlk baxışdan həqiqət hər yerdən qovulur, sıxışdırılır. Ancaq həqiqət sona qədər məhv olmur. Niyə məhv olmur? Ona görə ki, o həqiqət əslində bir ilah, onun arxasında bir ilahi güc dayanır. O həqiqət müəyyən zaman-zaman tutaq ki, o günəş dədənin soyu ilə ötürülərək yaşayır və düzdür, xalqların, insanların taleyində böyük o müəyyən zaman çərçivəsində bəlkə də dəyişikliklər yaratmır. Bu həqiqət təntənə çalmır. Ancaq o həqiqət bir sivilizasiyanın təkamülüdür və insanlığı əslində o zəifliyi ilə, o təcrid olunmuşluğu ilə bir təkamülə götürür. Baxın, bugün xristiyan sivilizasiyası nədən keçibdir? İnkvizisiya məhkəmələrindən keçib. Vaxtilə yüz minlərlə insan bidətçi adı ilə inkvizisiya məhkəmələrində yandırılıbdır, işgəncələrlə məhv olunubdur. Ancaq o həqiqət o zaman nə qədər güçsüz görsənirdi, ancaq o həqiqət yaşayıbdır. Və yaşayıb o kimlərisə əsərlərində, kimlərisə düşüncələrində, hansısa cəmiyyətin ironiya elədiyi, bəlkə də qeyri-ciddi baxdığı, ümumə qoşulmadığına görə öz sırasından dışladığı, hansısa mütəfəkkirin əməlində, düşüncəsində yaşayıb və sonda nəyə gəlib çıxardı? O təşlənmiş həqiqət, təcrid olunmuş həqiqət sonda yeni bir sivilizasiya, yeni ideyaları, tutaq ki, Fransız inqilabı ilə yeni bir sivilizasiyanın önünə açılmasına gətirib çıxarırdı. Və bu baxımdan, məhz əsərdəki o təqib olunan, hər zaman zalimların qəzəbinə tuş gələn həqiqət də məhz bizi bu gün o günəşlədə soyunan, orada yaşayan o həqiqət bizi məhz gələcək azadlığa götürən, gələcək o tərəqqiyə götürən bir tutaq ki, ideya qaynağıdır. Və burada əsərin sonunda şair
bir düşünceye dalır ve bilmir ki yuxuya gedib, yoxsa ayıq vaxtı o dervişle söhbət edir. O ilahi hikmətlərlə bağlı artık derviş onun karşısında zühur olur ve o son derviş deyilənlə söhbət edir. Ve sonra ayrılandan sonra özü de fərqində düşünür ki bu derviş kim idi, bu geçek idi mi, geçek deyil mi? Veya da bəlkə o əsərdə çox sofi durmuş obraz idi. Yani bu onu göstərir ki, aslında bu derviş hər kəs, əgər bir istibdad varsa, bir ölkədə haqsızlıq varsa, ədalət varsa, kim bu ədalətə sarılıbsa, kim haqqın peşindədirsə, kim ilahinin insanın qarşısına qoyduğu o vəzifələri yaşatma iddiasındadırsa elə son dərviş olur. Bəs həqiqətin sırındığı son qala olur. O baxımdan hesab edirəm ki, bu əsərin özü ədəbiyyatımızın həm də bir, belə deyək də, həqiqətə açılan yoludur. Və bəzən inqilablar, böyük etiraz hərəkatları o zaman qələbə qazanır ki, o ilk növbədə düşüncələrdə qələbə qazanır. Gördür, bu günə qədər bizim həm də bu istibdada qarşı, bu ölkədəki haqsızlığa qarşı qalib gəlməməyimizin səbəbi məhz bizim düşüncədə, hələ insanların düşüncəsində bu ideyaların qalib gəlməməsi ilə bağlıdır. Bu baxımdan bu əsər həm də böyük bir töhfədir insanların düşüncəsini, insanların mənəvi açılığı, mənəvi paşlaşması, ilahi həqiqətlərə vaqif olması baxımından bu bir təlim məktəbidir. Bu baxımdan hesab edirəm ki, müəllif həm də təkcə ədəbiyyatımız üçün deyil, kökdə həm də cəmiyyətimizdəki dəyişikliklər üçün böyük töhfə vermişdir. Burada mən son olaraq İlham Bey bayaq qeyd edir ki, qarşı tərəfdə, yəni bu şərin, bu belə də zorakılığın, bu qəddarlığın, bu istibdadın daha bu gün ortaya qoyacağı, bu cəmiyyətə təqdim edəcəyi və sabah bizim tariximiz üçün, gələcəyimiz üçün miras qoyacağı bir müsbət nümunə yoxdur. Onların yaratdığı daha son dərviş yoxdur. Onların yaratdığı son var. O son nədir? Son daha korrupsiya romanları var, son diktator romanları vardı. Doğuşa, ən insanlığın bugün çiğrindiyi, insanlığın üz döndürdüyü ən axırıncı o mənəvi baxımından lənətlənmiş bütün əməllər bugünkü bu hakimiyyətin obrazına çevrilibdir və onların hər biri də, yəni burada əslində xeyirlə şərin mübarizəsi gedir və bu haqqında danışdığımız əsər də bu mövzuya köklənibdir. Bu həm xalqın keçmişi ilə gələcəyini birləşdirir və o hər hansı bir xalqa şamil deyil, hər hansı bir qövmə şamil deyil. Çünki xeyir və şərin, yalan və həqiqətin, ədalət və qəddarlığın, zorakılığın mübarizəsi ümumbəşəri bir mövzudur və bu baxımdan bu əsər də məhz həqiqətin yaşarlığını, həqiqətin nə qədər ilahi mahiyyət daşıdığını, bu yolda olanların əslində haqq yolunda olduğunu, ilahinin təqdir etdiyi bir yolun yolcuları olduğunu ortaya qoyur. Bu baxımdan biz müəllifə hesab edirəm ki, bir təşəkkür borcluyuq, doğrudan da böyük əmək sərf edibdir və gəlmək bundan, bu ona baxmayaraq ki, ilk əsəridir. Biz sadəcə onun haqqında dost kimi danışmırıq, çünki bizim təbiətimiz, bizim xarakterimiz elədir ki, fərqi yoxdur bizim şəxsi münasibətimizdə nasıl olmayaraq. Səhv-səhv, düzə-düz deməyə öyrəşmiş insanlarıq və Qənimət doğrudan da mükəmməl bir fəlsəfi tutum olan bir əsər ortaya qoyubdur. Buna görə təbrik edirəm, bu təkcə bir müəllif kimi onun uğuru deyil, bütövlükdə cəmiyyətimizin uğurudur, bizim demokratik düşərgənin uğurudur ki, məhz bizim düşərgə, bizim mübarizə silahdaşlarımız məhz bu rejimə qarşı həm də düşüncə baxımından, mənəvi baxımından çox böyük tarix boyu yaşayacaq Azərbaycanın gələcəyi üçün mənəvi bir mirasa çevriləcək bir nümunə yaradıblar, buna görə də sağ olsun. Demək bu kitabla bağlı paylaşımların altında şəhərlərdə tez-tez bir rastıma gəldi. Məzhəb, təriqət söhbətləri adamlar qarışdırırdı. Əslində, məzhəb və təriqət başqa-başqa anlayışlardır. Yəni, təriqəti məzhəbdən fərq odur ki, təriqət təsəvvüfidir. Məzhəb isə fikri və etiqadidir. Yəni, bunlar başqa-başqa anlayışlardır. Mən təsəvvüfüm yenə qədər yüzlərlə tərifim verirlər. Qısası o, mənəvi həyatın və əxlaqı dəyərlərin adıdır. Təsəvvür. Demək, Gültəkin xanım buradadır. Mən istəyirəm Gültəkin xanıma söz verəm, o da öz fikirlərini bölüşsün. İlham bəy bayaq necə maraqlı bir fikir söylədi və dedi ki, hakimiyyət son dövrlər bircə son dərviş ortaya qoya bilməyib. Baxmayaraq ki, onlarla, yüzlərlə yazıçı var, özdə onların arasında kifayət qədər yaxşı da yazıçılar var, sambalı yazıçılar var, yaxşı şairlər var, yəni biz bunu dana bilmərik. Amma niyə ortaya heç nə qoya bilməyiblər? Çünki ürəklərindən keçəni yaza bilmirlər. Ürəklərindən keçəni yazmağa cəsarətləri və təpərləri yoxdur.
boğazdan yuxarı yazılan heç nə isə insanların qəlbinə yol tapa bilmir. Çünki nə qədər dahi olursan ol, nə qədər böyük düha sahibi, istedad sahibi olursan ol, sən ədalətə xəyanət edirsənsə, istedadın da sənə xəyanət edir. Ona görə də bugün Azərbaycan ədəbi mühitində yaşanan ən böyük problem ondan ibarətdir ki, ədalətə xəyanət edən insanlar, ədaləti dilə gətirməyə cəsarəti təpəri çata bilməyən insanlar istedadının itkisi ilə üz-üzə qalırlar. O istedaddan qurban vermək zorunda qalırlar. Və məhz ona görə də bugün bu qədər samballı şairlər, yazıçılar ola-ola son dərviş yaranmır. Bax, həqiqət bundan ibarətdir. Və bizlərə nə xoş ki, bizlərin sırasında Qənimət bəy kimi bir ziyalı var. O ziyalı ki, hər gün istibdadla mübarizə apara-apara belə bir samballı və belə bir gözəl əsər yaratmaq üçün vaxt tapır, zaman tapır və nə yaxşı ki, onun istedadı da ona bu fürsəti tanıyır. Mən açığını deyim, əsəri səthi oxumuşam, çünki vaxtım az idi. Fikirləşdim ki, rahat oxuyacam, yəni 200 səhvəlik bir əsərdir. Adətən mən belə kitabları, 200 səhvəlik kitabları bir gecə oturub oxuyursam, oxuyuram. Amma kitabı əlimə alıb oxumağa başlayanda mən başa düşdüm ki, bu ağır kitabdır. Bu həqiqətən ağır kitabdır və burada artıq Səadət xanım qeyd elədi, hamımızın başına gəlib, yəni hətta məktəb dövrlərindən xatırlayıram, yəni yayın 2 ayı, nə bilim, 1 ayı 15-20 kitab oxumağa həsr olunardı. Bir ayı ancaq Dostoyevskinin Bratya Karamazovunu alırdın əlinə və o bir ay o kitabla əlləşirdin və idiotla əlləşirdin. O kitabı bir təhər bir ay oxuyub qutara bilirdinsə, şükr edirdin. Yəni, doğrudan da ağır oxunan kitablar var. Bu kitablar ona görə ağır oxunmur ki, onun dili ağırdır. Yox, Qənimət bəyin kitabının dili ağır deyil. Əksinə, mən tam məsuliyyətlə deyim ki, bugün Azərbaycanda ən gözəl bədii təhkiyəsi olan insan Qənimət Zahiddir. Mən bunu bir məna olaraq deyirəm. Onun qələmi qədər keyfiyyətli təhkiyəyə malik olan, mən necə deyirlər, Azərbaycanda qələm sahibi tanımıram. Biz həmişə Əkrəm Əlislindən danışırıq da. Əkrəm Əlislinin doğrudan da üstünlüyü onun qələminin gücündədir, təhkiyəsinin gücündədir. Yəni, sürjet etibarilə biraz ola bilsin ki, məhduddur, o daş bulaqdan çox çıxa bilmir, amma həqiqətən qələmi onun fenomenal bir qələmdir və Azərbaycan ədəbi dilinin bütün gözəlliklərini ifadə edən bir qələmdir. Və Qənimət Zahid Əkrəm Əlislidən sonra Azərbaycan dilinin gözəlliklərini, o imkanlarını bu qədər geniş diapazonda aça bilən bir insandır, bir yazardır, bir qələm sahibidir və Qənimət bəyin təhkiyəsi doğrudan da fenomenal bir təhkiyədir. Hər şəxsən mən onu o qədər sevə-sevə zövqlə oxuyuram, mənə bir, yəni bir filolog kimi bir zövq verir onun o bədii priyomları, onun ifadələri, ibarələri doğrudan da Qənimət bəyin əsərinin dili gözəldir. Amma Qənimət bəyin əsərinin təkcə dili yox, məzmunu da hədsiz dərəcədə zəngindir və açığını deyim ki, yenə deyirəm, əsəri səthi oxumuşam və əvvəlindən oxudum, sonra gördüm ki, ağır əsərdir. Amma artıq o ilk tanışlıq əsərinin ilk tanışlıqdan da aydın olur ki, əsərin hər sətrindən, hər səhifəsindən sambal damır. Əsər sözün həqiqi mənasında məzmunlu və samballı əsərdir və mən sizə bir şey də deyim. Məncə bu əsər elə Qənimət bəyin avtobioqrafiyasıdır. Qənimət bəy son dərviş deyəndə mənim düşüncələrimə görə elə özünü təsvir edib və onun yaratdığı obraz Qənimət bəyin öz şəxsiyyəti ilə bir uyğunluq təşkil edən, bir uyarlıq təşkil edən bir obrazdır və mən o əsərin hər səhifəsində, o şairin simasında, həm o antik dövr, qədim dövr şairində, həm deməli, Stalin repressiyaları dövrünün, NKVD dövrünün şairində mən Qənimət bəyin ruhunu görürəm, mən Qənimət bəyin ağrılarını görürəm, onun şəxsi yaşantılarını və şəxsi həyatının epizodlarını görürəm, fragmentlərini görürəm. Burada təsəvvüfdən danışıldı. Bilirsiniz, təsəvvüf nədir? Əslində, təsəvvüf
haqq uğrunda mübarizədir. Yəni ədalət uğrunda mübarizədir. Bir savaşdır. O savaş inkvizisiya dövründə də deməli baş verən bir savaşdır. O savaş Stalin repressiyaları illərində də davam edən bir savaşdır. O savaş bu gün də davam edən savaşdır. Əslində çoxlarına qəribə gələ bilər ki, təsəvvüf fəlsəfəsi ilə məsəl üçün bugünkü Azərbaycan arasında nə əlaqə var? Əslində çox böyük əlaqə var. Çünki təsəvvüf nədir? Sən bir yola çıxırsan, sən bir yolu seçirsən, yəni bu yol, buna təriqət deyirlər. Təriqət əslində ərəbcə yol deməkdir. Yəni sən bu yola qədəm qoyursan və bu yolun üstündə məqamatlarla rastlaşırsan. O məqamatlar da o yolun dayanacaqlarıdır, o yolun mərhələləridir. O mərhələlərdə sən saflaşa-saflaşa, durulaşa-durulaşa keçirsən və bütün mərhələlərdən uğurla keçəndən sonra sonda sən o ədaləti tapıb haqqa qovuşursan. Təsəvvüfün mahiyyəti bundan ibarətdir. Bəs o məqamatlar nədir? O məqamatlar nəfsinə qalib gəlmək, öz ehtiraslarına, istəklərinə qalib gəlmək, nələrəsə yox deməyi bacarmaq, imtina etməyi bacarmaq. Bu əsərdə də o var. Mən Qənimət bəyin özünün istirablarını gördüm, özünün ağrılarını gördüm. Şair zindan, zəlzələ nəticəsində zindan deməli dağılıb, şair şəhərə çıxıb, amma onun döyəcəyi bir qapı yoxdur, onun gedəcəyi bir ünvan yoxdur. Çünki bu istibdad onun bütün doğmalarını əlindən alıb, onun bütün əzizləri ya ondan imtina ediblər, ya da harasa dağılıblar, gediblər, o şəhərdə artıq qalmayıblar, istəməyiblər ki, şairlə onları birləşdirən hansısa bir assosiasiya olsun və bu alovda yanmaq istəməyiblər. Qənimət bəy belə də ifadə edib o sözü. Və Qənimət bəyin özünün başına gələnlər, onun ailəsinin başına gələnlər, onun doğmalarının başına gələnlər, o imtinalar, bugünkü Azərbaycanın gerçəkləri, bax, bu əslində o haqqa qovuşmaq mərhələsindəki bir məqamatdır. Bir məqamatdır ki, bugün Azərbaycandakı o zindanlar, sizlər, əzizlərim, sizlər, o mərd, fədakar Azərbaycan fədailəri, mücahid, Azərbaycan mücahidləri, cəhbəçilər, bizim digər dostlarımız, bax, o mərhələlərdən keçirsiniz. Qohumlardan imtina, qohumların sizdən imtinasını gözə alırsınız, işsizliyi, pulsuzluğu, təqibləri, təzikləri, hər şeyi gözə almaq əslində bu təriqət yolunda haqqa doğru irəliləməkdir. Yəni, bu əslində bu həmin bir prosesdir. Onu müxtəlif cür adlandırmaq olar, onu, məsəl üçün, qədim dövrlərdə başqa cür adlandırıblar, daha sonra, məsəl üçün, inkvizisiya Avropasında başqa cür adlandırıblar, amma bu eyni bir yolun yolculuğudur. Və həmin ki, bu kitabı oxuyanda öyle ilk sətirlərindən hiss edirsən ki, bu sətirlərində həmin o min illik mübarizənin, təkcə o Qənimət bəyin təsvir etdiyi iki dövrün yox, min illər boyu bəşəriyyətin haqqa qovuşmaq uğrunda verdiyi o mübarizəsinin təsirləri var, izləri var. Mən məsəl üçün bu kitabı oxudum, bir hissəsini ki, başladım oxuma. Mən gözümün qabağında o inkvizisiya dövrü haqqında oxuduğum kitablar gəldi keçdi. Dostoyevskidən də ağır oxunan kitablar inkvizisiya, orta əsrlər Avropa inkvizisiyasını təsvir edən kitablardır. Yəni, çox sayılı belə kitablar var. Onlar həqiqətən o qədər ağır oxunur ki, yəni o kitabları oxumaq doğrudan da işgəncədir və bir müddətdən sonra insan elə bir dərin travma alır ki, kitaba yaxın gələ bilmirsən, çox ağırdır. Mən o əsərləri gözümün qabağına gətirdim və təbii ki, Qənimət bəyin mütaliəsi genişdir. Onlar bu əsərləri oxuyub və o təsirlər var Qənimət bəyin bu əsərin üzərində. Məsələn, mən bir epizodu xatırlayıram, indi əsəri özünü xatırlamayacaq, o qədər bu siyasət başımızı qarışdırır ki, o əsərlərin birində belə bir epizod var idi ki, bir şəxsi həbs ediblər, cəzalandırmaq üçün onu elə bir zindanda yerləşdiriblər ki, o zindanda uzaqdan öz evini görür, lap uzaqdan öz evini görür və həmin adamı məhv etmək üçün, mənə məhv etmək üçün məqsədli şəkildə 2-3 aydan bir süni prosesi yaradırlar və onun evindən sanki bir cənazə çıxdı, həmin o şounu göstərirlər ki, həmin o şəxs uzaqdan cənazəni görsün və düşünsün ki, bugün mənim evimdə kim vəfat edib, bugün mənim evimdən hansı cənazə çıxıb və o insana o işgəncələri yaşadıblar. Bu doğrudan da çox ağır ədəbiyyatdır və Qənimət bəyin bu yazısında mən o izləri gördüm. Yəni, bəşəriyyətin min illərdir yaşadığı o haqq uğrunda mübarizədə, ədalət uğrunda mübarizədə verdiyi qurbanların təsiri, izləri var və bu sözsüz ki, həm də Qənimət bəyin çox zəngin mütaliəsinin təsiridir ki, burada özünü ifadə edir.
Və bu əsəri də oxuduğum mənə ən çox təsirləndirən məqamlardan biri də bilirsiniz nədən ibarət oldu. O deməli əsərin elə əvvəlində idi, çünki yenə deyirəm də tam oxuyub əhatə edə bilməmişəm, bu arada yazacağam. Böyük bir qənimət belə söz demişəm, məqalə təhlil yazacağam, çünki əslində bir çıxışı da mümkün deyil yazma. Orada bir epizod var, deməli şairi həbs edirlər. Və sonra ona deyirlər ki, biz səni, sən bir ərzəyə qol çək, biz səni azad edəcəyik, sən qayıdacaqsan. Bu da deyir, mən hara qayıdacam? Deyirlər, auditoriyaya qayıdacaqsan, sən dərs deyəcəksən, sənin tələbələrin var. Və sonra, orada başqa, bilirsiniz orada nə var? Deyirlər, qayıdacaqsan və o deyir ki, mən artıq ora qayıda bilmərəm. Çünki məni tələbələrimin, sevdiyim tələbələrimin gözünün qarşısında mənim ləyaqətimi sındırdılar. Məni maşına bastılar, sürdülər və mənim şəxsiyyətimi, ləyaqətimi sındırandan sonra siz burada məni qaldır, qalıb öldürsəniz ya buraxsanız mənim üçün heç bir fərqi yoxdur. Yəni, bu əslində bilirsiniz nədir? Bu bir manifestdir, bu bir demarşdır. Bu, Qənimət bəyin ləyaqətsizlik, belə deyək də, ləyaqətsizliyin bir hakimiyyət tərəfindən bir həyat üslubuna, həyat normasına çevrildiyi bir cəmiyyətə qarşı bir demarşdır. Yəni, indi əslində bu hakimiyyətin bizə sırmaq istədiyi, bizə yeritmək istədiyi gerçək nədən ibarətdir ki, yəni insan ləyaqətini qurban verə bilər. Ümumiyyətlə, ləyaqət adlı bir dəyər olmalı deyil. Ləyaqət adlı bir, belə deyək də, bir nəsnə, bir qiymət verəcəyimiz bir dəyər olmalı deyil və məhz ona görə də Qənimət bəyin bu yazısında o ləyaqətin sındırılmasına bu qədər sərt bir etiraz, bu əslində cəmiyyətdə baş verənlərə sərt bir etirazdır. Cəmiyyətdə baş verənlərə çox kəskin bir münasibətdir və mən şəxsən buna görə Qənimət bəyə çox minnətdarlığımı bildirirəm. Qənimət bəyin yazısında bir əsərində bir hissə də var. Orada deməli, təsvir edir, şair təsvir edir ki, təsəvvür düşünür ki, şah onu deməli, yanına çağırır, təbii ki, onu xəyalən təsəvvür edir, şah onu yanına çağırır və ona deyir ki, mən sənə qarşı haqsızlıq etmişəm və bu haqsızlığa görə bu şəhər bu qəzəbə düçar olub, bu insanlar məhv olublar. Bu da təbii ki, o da yenə deyirəm, Qənimət bəyindən düşünürəm ki, zəngin mütaliəsinin təsirdir və hətta mən burada nizami poeziyasının, nizami fəlsəfəsinin təsirini görürəm, o ədalətli şah obrazı, onunla bağlı təsəvvürlər və s. Bu da yenə deyək ki, o mütaliənin, yəni ümumiyyətlə bilirsiniz, mütaliəsi olmayan insanın əsər yazması çox maraqsız olur. Çünki adam düşünür ki, sən nəyə səri ilk dəfə sən demirsən, səndən başqa heç kim heç nəyə deməyib və təsirli olur. Amma mütaliəsi zəngin insan o dəqiqə birinci sətirdən bilirsən ki, bu insanın doğrudan da yazdığı, yazısının arxasında böyük bir baqaj var, böyük bir mənbə var, böyük bir təcrübə var və ilk sətirlərdən əsərin sambalından hiss olunur ki, söhbət nədən gelir. Və niyə əsərin adı Son Dərvişdir? Əslində, burada mən bir ümid görürəm. Qənimət bəy ümid edir ki, mən belə düşünürəm, təbii ki, Ufad bəy dediyi insanlar bəzən başqa məna yükləyirlər əsərlərin üzərinə. Deməli, təhlil edənlər. Ancaq mən belə düşünürəm ki, Qənimət bəy o ümidlə yaşayır ki, son dərviş, dərviş kimdir? Dərviş istibdadla mübarizə aparan insandır. Nə vaxt həmin o Qənimət bəyin o dərvişləri bitəcək, o dərvişlər artıq olmayacaq, istibdadın özü bitəcək. Və əslində biz buna çox yaxınıq axı. Dünyada nə qədər istibdad qalıb ki? Dünyada nə qədər müstəbid qalıb ki? Dünyada barmaqla sayılacaq istibdad rejimləri qalıb və təəssüf olsun ki, onlardan biri də Azərbaycandır. Çox az bir sayda belə bir rejim qalıb və onlardan biri də Azərbaycandır və ona görə də mən düşünürəm ki, o Qənimət bəyin dediyi kimi həmin o son dərvişlərin erasının bitməsinə, o müstəbidlərin dövrünün bitməsinə, qapanmasına, istibdadın tarixin arxivinə çevrilməsinə, qovuşmasına çox az bir müddət qalıb və düşünürəm ki, Qənimət bəyin əsəri kimi samballı əsərlər, səviyyəli əsərlər, düşündürücü əsərlər, düşündürücü əsərlər yəqin ki, bizi o dövrə bir az da yaxınlaşdıracaq. Mən sizin hər birinizə təşəkkür edirəm, həm də təkcə bu tədbirdə iştirak etdiyinizə görə yox,
Mən bilirəm ki, burada olan insanların hər biri öz şəxsiyyəti ilə həmin o son dərvişi həyatda canlandıran insanlardır. Yəni sizlər, sizin mübarizəniz olmasa, sizin fədakarlığınız olmasa, sizin verdiyiniz qurbanlar olmasa, istibdadın da sonu olmayacaq. Siz varsınız, sizin mübarizəniz var, sizin keçdiyiniz yol var. Deməli, o haqq da uzaqda deyil, o yolun sonu da uzaqda deyil və inşallah biz də tezliklə o haqq mərhələsinə, ədalət mərhələsinə ki, o təsəvvüfün son hədəfidir, son məqsədidir, inşallah birlikdə qoluşacaq. Təsəvvür edirəm, təşəkkür edirəm, diqqətinizə görə minnətdarım. Dostlar, yavaş-yavaş tədbirimizin rəsmi hissəsinə yekunlaşdırıb bir neçə kəlmə demək istəyirəm. Təbii ki, bu son dərviş oxuyanda həm Nizami Gəncəviyyə də, Füzuliyə də, həm Əbülqasim Nəbatiyyə də, Mirzə Şəfi Vazehə də, Məsədi Gəncəviyyə də, harsa rast gəlirsən, bəylər adlarının çəkdi, qətl gününə də, məşələ də, dünya ədəbiyyatının bəzi nümunələrinə də. Amma məncə bu kitabın ən böyük verdiyi mesaj odur ki, adam qürurla silahlanmalıdır. Çünki qürurun qurban vermiş adamdan hər şeyi düzəltmək olar. Və mən kitabı oxuyandan sonra da fikirləşdim ki, bəlkə də bugün sizlər mübarizə aparmasaydınız, sizlərin o məhrumiyyətlərə qalib gəlmək, çətinliklərdən çıxıb o prinsipial mübarizəni davam etdirmək əziminiz olmasaydı, bəlkə də Qənimət bəy bu kitabı yazmağa həvəslənməzdi. Yəni, Qənimət bəy o, oradakı o şairdə, yəni dərvişidə bugün gördüyü, nümunələrin gördüyü, öz nümunəsində də yaşadı və onu yaratdı. Və başqa bir mesaj ondan ibarətdir ki, biz mübarizə qaranda, yəni, azadlıq qışqıranda hamı elə bilir ki, bu təkcə insan haqlarının pozulmasına görədir, repressiya görədir, nə bilim, mitingə cazı yerinəməyə görədir, seçkin saxlıq. Avtoritarizm hər şeyi təhdid edir. Azadlığın olmadığı ölkədə yaxşı kitab da yaranmır. Azadlığın olmadığı ölkədə yaxşı kino da çəkilir. Baxın, 27 ildə Azərbaycan kino industriyası hansı vəziyyətdədir? Dünya bazarına nəyinə çıxmışıq? Yəni, tamaşaçı da teatrda qıtlıq olur. Çünki o yaradıcı adamın azadlığı olmur onu ifadə eləməyə. Yəni, bu cür kitabları azad ruhlu adamlar yaza bilər. Mən də bir daha Qənimət bəyə bu kitaba görə təşəkkür edirəm və deyirlər, kitab müəllifin övladı kimidir. Mən Qənimət bəyə bundan sonra da çoxlu əkizlər, üsəmlər arzulayıram. İnşallah və inanıram ki, daha yaxşı ədəbi nümunələr bizim qarşımıza qoyacaqdır və kitabın özünün bir başqa bir funksiyası da oldu. Kitab həm də xeyriyyəçilik kitabıdır. Bilirsiniz ki, bu kitabın satışından əldə olunan vəsait məhdus ailələrinə yönəldiləcəkdir. Ona görə kim istəsə kitabla kitab əldə edə bilər. Tədbirimizin rəsmi hissəsini yekunlaşdırırıq. Yaxınlaşıb şirniyyatlardan da, təamlardan da dada bilərsiniz. Təşəkkür edirəm hər birinizə, gəlinizə görə var olun. Sağ olun. Balaca xuyucumuz da var da siz burada. Kimi? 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 Kim